Əmri səbirsizliklə, sevinclə qarşıladı bütün şəxsi heyət ki, artıq biz öz doğma ata-baba torpaqlarımıza qayıdacağıq. Şuşa əməliyyatı düzdür, çox çətin oldu. Dişimizlə, dırnağımızla qalxdıq. Nə bilim, çox çətin idi həqiqətən yani. Onu yaşamayan, onu orada olmayan yani heç cürə başa düşə bilməz. Uğanyan Səddin lapatqa ilə, əlləri ilə ya 3 saat içində əlləri ilə darmadağın eləyərək digər texnikalarımızın keçməsi üçün şərait yaratdılar. Günlərlə açsız qaldığımız günlər də oldu. Təbii ki, müharibədir və biz Türkistan olaraq biz illərdir buna hazırlaşırıq. Müharibə bir ordunun imtihanıdır. Azərbaycan ordusunun illərdir arzuladığı o imtihandan üzüaq çıxması, yaxalarında fəxrlə daşıdıqları medalların qazanılması heç də asan olmadı. İndi rahatlıqla danışılan anlar düz bir il bundan qabaq imtihanın ən çətin hissəsi idi. Yerin altında elə yer var idi ki, 18 otaqdan ibarət yeraltı sığınacaq hazırlamışdılar. 30 ildə onlar hazırlamışdılar. Təbii ki, bu mövqeləri işğaldan azad eləmək çətin idi. Birinci dəfə sentyabr ayının 27-si səhər tezdən döyüş başlayan ilk ərəfədə başımdan qəlpə yarası ilə yaralanmışdım. Və yəni orada döyüş mövqeyində mən nə qədər istədilər arxaya çıxardılar. Döyüş mən o döyüşçü yoldaşlarımı qoyub çıxmaq qeyri-mümkün idi. Nəinki mən bütün şəxsi heyət, yəni bütün Azərbaycan ordusunun bütün şəxsi heyəti bir arzusu var idi ki, yaralı olsa daxil, yəni deyirdi ki, ayağım yoxdur, əlim var. Yəni əlimlə atacam. Murovda istiqamətində ondan da irəliləməyə başladıq. Taşıq Hadrut, Tuğ, bəzi kəndlər adını çəkmədiyim və istiqamətimiz Şuşa idi. Hər kəsin böyük ruhla çalışdığı, böyük məqsədi, son məqsədi Şuşa idi ki, biz Şuşaya çataq. Bəzi şəhid olan qardaşlarımızın da böyük arzusu idi ki, Şuşaya çatmaq qismət olmadı. Onların yerinə biz çatdıq, onların qanlarını yerdə qoymadıq. Azərbaycan ordusunda olan bu texnikalar mənfur düşmənin darmadağın edilməsində çox böyük rolu oldu. Şuşa istiqamətinə gəlib çatanda dağlıq ərazi idi, texnikadan istifadə eləmək olmurdu. Şəxsiyyət piyada şəkildə döyüşə başladı. Noyabr ayının 3-ü Daşaltıda yüksəklik var, 1501 yüksəkliyi. Mən həmin yüksəklikdən Şuşanı gözümlə gördüm həyatımda ilk dəfə. Mən inandırım ki, həqiqətən Şuşa Qarabağ bir üzüyüdürsə, Şuşa o üzüyün qaşıdır. Sadəcə gedirdik, qarşıda kimsə birinci görürsə, çalışırdıq can ataq ki, hamı birinci görsün oranı. Hamıya təəccüblü gəlirdi ki, görəsən necə bir yerdir ora, görəsən necə bir yerdir. Yəni, biz çatdıq, gördük, yəni, həqiqətən çox təəccübləndik ki, yəni, danışılan qədər də var imiş. Bəlkə ondan artıq imiş, əksik deyilmiş. Yəni, biz Şuşanı görəndə istər-istəməz can atırdıq ki, biraz da tez çataq ora. Biraz da tez çataq. Ən azından görək onun içərisində vəziyyət necədir və onu Şuşa bizim olsun artıq. Ali Başkomandanın hansı ki işğalda olan torpaqlarımızın işğaldan azad olduğunu elan elədiyini eşitdikcə inan insanda olan ruh, insanda olan həvəs 1-5 artırdı. Qələbə xəbərini mən qospitalda idim, hərbi qospitalda yaralı vəziyyətdə idim, əməliyyatdan təzə çıxmışdım. Qələbə xəbərini onda eşitdim. Hamı qaçır araba, heç kim eşinə demir. Nə olub, biri qışqırır, qutardı müharibə, belə oldu, elə oldu. Axırda birini saxladı, dayan görmək, nə olub, nə məsələ, niyə qışqırırsınız? Dedi ki, artıq müharibə bitdi, sonra müqaviləsi bağlandı. Ondan sonra təbii ki, hamı kimi mən də sevindim. Elə də ki, bilməyən döyüş yoldaşlarımı da çatdırdım. Yəni, hamımız çox sevindik. Əsas odur ki, əziyyətimiz və şəhidlərimizin qanı yerdə qalmadı. İllərin kabusu sona çatdı. Dişi dırnağı ilə qazandıqları zəfərin xəbəri onların yarasına məlhəm oldu. İndi ürəklərin üstündə gəzdirdikləri medallar da qazandıqları zəfərin nişanəsidir. Füzulinin işğaldan azad olunması, Xocavəndin işğaldan azad olunması və Şuşanın işğaldan azad olunması medalları ilə təltif olunmuşam. Dövlətimiz, həm xalqımız, həm Ali Başkomandanımız tərəfindən dəyərləndirildiyini hissin insanda qürur verir. Qürur verir ki, o
əziyyət çəkilən payda sənin də bir parça əməyin olur. Mən Şuşanın azad olunması, Kəlbəcərin azad olunması, Cəbrailin azad olunması və igidliyə və şücaətə görə medallarına təltif olunmuşam. Ən çox sevindiyim, aldığım mənim üçün ən önəmli medallardan biri Şuşa medalı idi ki, mən Şuşada iştirak etdiyimi, yəni o medalla yəni döyüşdüyümü mən təsdiq edə bilirəm ki, yəni mən Şuşada döyüşmüşəm. Bunu da bir fəxr hissi olaraq deyirəm. Dəmir yumruq bir əlin, bir əməlin həmrəliyi idi. Onlar isə tarixin özü, özəyi idi. Bir dəmir yumruq kimi birləşdik və düşmənin başını əzdik. Yəni bayaq dediyim kimi yenə də yeri gələrsə əzməyə hazırıq.